Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Haber verdiğimiz kimi Nəqliyyat Əlaqələndirmə Şurasının qərarına əsasən ötən gündən etibarən 28 may metrosunun qarşısına şəxsi avtomobillərin girişi bağlanıb. Bu qərar sürücülər arasında müəyyən narazılıqlar yaradıb. Belə ki, qərardan xəbərsiz olanlar veya qaydanı pozanlar dərhal 80 manat məbləğində cərimə ediliblər. Bununla bağlı açıqlama verən nəqliyyat məsələləri üzrə ekspert Elməddin Muradlı deyib ki, sürücülərin əksəriyyəti diqqətsizlik ediblər. Onlar nişanlara, nişanlanma xətlərinə, digər yol hərəkəti infrastrukturuna fikir vermədən əraziyə daxil olurlar. Çox istərdim ki, yol polisləri bir neçə gün, ən azı bu həftə ərzində sürücüləri cərimələməyə yox, onları maarifləndirməyə üstünlük versinlər. Çünki cərimə məbləği də çox böyükdür. Həm də Dilara Əliyeva küçəsindən dönmə məsələsində də müəyyən problemlər var, vətəndaşlar qeyd edirlər ki, nişan köşkün arxasında gizlənib, görünmür.